Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Efirdə Rakurs verilişidir. Azərbaycan beynəlxalq ictimaiyyətin fəal üzvü kimi sülh və təhlükəsizliyin bərqərar olunmasına daim öz töhfəsini verir. Bu məqsədlə bir çox beynəlxalq təşkilatlar ilə yanaşı mötəbər Birləşmiş Millətlər Təşkilatı ilə də yaxından əməkdaşlıq edir. Qurumun əsas orqanları ilə əlaqələrini möhkəmləndirir. Fəaliyyətimizin prioritet sahəsində isə təbii ki, Dağlıq Qarabağ münaqişəsinin həlli təşkil edir. Məlum olduğu kimi BMT-nin Təhlükəsizlik Şurasının Dağlıq Qarabağ münaqişəsi ilə bağlı məlum 4 qətnaməsi var. Bu qətnamələr Azərbaycanın ərazi bütövlüyünü, Ermənistan işğalçı qüvvələrinin ölkəmizin ərazilərindən qeyd şərtsiz çıxarılmasını tələb edir. BMT-Azərbaycan münasibətlərini müzakirə edəcəyik. Bugün mövzu ilə bağlı studiyamızın qonağı BMT-nin ölkəmizdəki rezident əlaqələndiricisi fəxri səfir Qulam İshaqzaidir. Xoş gördük, cənab səfir. Əvvəla sizə təşəkkürümü bildirirəm ki, studiyamıza dəvətimizi qəbul edib gəldiyiniz üçün və elə ilk olaraq Azərbaycan BMT münasibətlərindən başlamaq istəyirdim. Bayaq qeyd etdiyim kimi 27 il ötüb Azərbaycan BMT münasibətlərindən. Ölkəmizlə bu təşkilatlar arasında demək olar ki, bütün sahələrdə geniş, çox şaxəli əlaqələr mövcuddur. Siyasi, iqtisadi, sosial, humanitar, elm və mədəniyyət sahəsində əməkdaşlığımız mövcuddur. Bu əməkdaşlığı, qarşılıqlı əməkdaşlığı ümumilikdə necə dəyərləndirmək olar? Buyurun. İlk növbədə mən sizin bütün auditoriyanıza salamlarımı çatdırmaq istərdim. Çox sağ olun ki, məni buraya dəvət etdiniz və BMT-Azərbaycan arasında olan münasibətləri müzakirə edəcək. Demək lazımdır ki, BMT artıq Azərbaycanla 27 ildir ki, münasibətdədir və mən bu məsələni, bu münasibəti daha yüksək səviyyəyə çatdırmağa və tərəfdaşlıq və qarşılıqlı hörmət əsasında formalaşdırmağa çalışıram. 27 ildir artıq bu istiqamətdə çalışmışıq və eyni ildə də Azərbaycan BMT üzv oldu və ondan etibarən biz bütün sahələrdə, fərqli sahələrdə əməkdaşlıq edirik, həm humanitar yardımda və beynəlxalq səviyyədə Azərbaycan BMT-yə qoşulanda çox çətin vaxtda BMT təşkilatımıza qoşuldu və Dağlıq Qarabağ münaqişəsi ilə problemləri vardı və bir sıra bizim əməyimiz və səylərimiz məhz humanitar dəstəyə yönəlirdi, və həm münaqişədən təsirlənmiş qaçqın və məcburi köçkünlərin tələbatlarına yönəlmişdir və biz də sığınacaq, təcili ərzaq, səhiyyə, təhsil və digər sahələrdə Azərbaycana dəstək olmuşuq. Ondan etibarən bizim münasibətlərimiz inkişaf edirdi. Azərbaycan artıq sabitlik anlaşılığına qovuşduqdan sonra və neftdən, qazdan əldə olunan gəlirlərin hesabına Azərbaycan artıq daha sabit və beləliklə qaçqınların və məcburi köçkünlərin ehtiyaclarını özü qarşılaya bilirdi. Beləliklə biz öz dəstəyimizi digər istiqamətlə yönləndirdik. Artıq infrastruktur dəstəyi və eyni zamanda digər istiqamətdə dəstək olurdu. Milliyin inkişaf məqsədləri 2000-ci ildə qəbul olunduqdan sonra BMT-nin sistemi məhz yoxsulluğa işləmə, yoxsulluğun azadılması üzrə iki dövlət proqramı hazırlamışdır və Azərbaycan da dayanıqlı inkişaf məqsədlərini 2015-ci ildə qəbul etdi və beləliklə Azərbaycan bu hədəflərə çatmaq üçün bizdə köməklik göstəririk. Cənab səfir, siz elə dayanıqlı inkişaf məqsədlərinin icrası ilə bağlı proqrama toxundunuz və məlum olduğu kimi bu ilin iyul ayında Azərbaycan ikinci könüllü proqramını təqdim edəcək BMT-nin yüksək səviyyəli siyasi forumuna. Ümumiyyətlə, Azərbaycanın dayanıqlı inkişaf məqsədlərinin icrası ilə bağlı gördüyü işləri necə qiymətləndirmək olar? Azərbaycan çox fəal idi. Bunun dayanıqlı inkişaf məqsədlərin
hədəflərinə öhdəliyini aktiv şəkildə gerçəkləşdirir və Cənab Prezident də bu baxımından əlaqələndirici bir şura da yaratmağın təşəbbüsünü çox dəstəkləyirik. Cənab Əhmədovun başçısında və 2016-cı ildə bu təsadüf etmişdir və bu şura, bu qurum dövlətin, hökumətin fərqli nazirlikləri ilə, qolları ilə işləməklə yanaşı Azərbaycanda dayanıqlı inkişaf məqsədlərini gerçəkləşdirməyə köməkli göstərir. BMT də öz növbəsində təbii ki, bu şura ilə 2015-ci ildən artıq etibarən çalışmaqdadır və biz də həm texniki yardım, eyni zamanda məsələn ilk hesabatın, ilk könüllü hesabatın təqdim olunmasında da köməkli göstərmişdi. Yüksək səviyyəli forumda New Yorkda gerçəkləşən 2017-ci ildə baş verən həmin forumda da texniki yardımla biz də öz köməyimi əsirgəmədə ikinci hesabatda da həmçinin də eyni tədbirlər görmüşük və Azərbaycan bu 17 məqsədi və hədəfləri necə icra edə bilər və öz siyasətləri, Azərbaycan siyasətlərin bu məqsədlərə uyğun şəkildə necə apara bilər və biz də təbii ki, çox sevinirik ki, bu ilin əvvəlində dövlət də öz prioritet hədəflərini, məqsədlərini bəyan etdi və biz böyük məmnuniyyətlə bu məqsədlərə nail olmaq üçün eyni adı keçən bu şura ilə işləməyə, davam etməyə hazırıq. Elə sahələr müəyyən etmək lazımdır ki, biz bu hədəflərə necə daha sürətli nail olacaq, keyfiyyətlə bağlı və Azərbaycan öz büdcə və resurslarını buna necə. In which fields, for instance? Bu hədəflər gender bərabərliyidir, məsələsini, eyni zamanda səhiyyə istiqamətində iqlim dəyişikliyi, məşğuliyyətlə bağlı, kənd təsərrüfat sahələri, bu faktiki olaraq hər şeyi əhatə edən bir prioritet toplusudur və ona görə də bizim işimiz, məhz Azərbaycan hökumətlə işləyərək bunu prioritetləşdirmək lazım. Çünki bütün hədəflər ola bilsin ki, hamısı keçərli və tutarlı deyil və prioritet ola bilməz. Ona görə Azərbaycan bu prioritet siyahısında Azərbaycan özü üçün 80-ə qədər hədəf əks etdir və demək olar ki, bütün sahələri əhatə edir və xüsusən məşğuliyyət, gənclərlə bağlı olan məşğuliyyət mexanizmlərdir. Bunu icra etmək, yəni Azərbaycan iqtisadiyyatını çox sahəli etməyin yolları barədə orada hədəflər vardır və gender bərabərliyi məsələn, qadınları səlahiyyələndirmə və gücləndirmə rolu və bu məqsədlərin siz təsərrüfat sahələrinə də toxundunuz. Azərbaycanın BMT ilə ərzaq və kənd təsərrüfatı sahəsində də son dövrlər münasibətləri daha da aktivləşib. FAO-nun ölkəmizdəki gördüyü işləri necə dəyərləndirmək olar? Bəli, qida və FAO təşkilatı və qida və kənd təsərrüfatı təşkilatı Azərbaycanda bir neçə illərdir təbii ki çalışır və biz də çox böyük məmnunluqla bu sazişləri və anlaşmaları dəstəkləyirik və əslində Azərbaycan dövləti daha çox bu proqramlara faktiki olaraq yatırım qoyur və Azərbaycan da məhz kənd təsərrüfatı sahəsini çox vurğulayır ki, öz iqtisadiyyatını çox şaxəli etsin və iş yerləri açılsın. Bu səbəbdən də heyvan və bitki rifahını təmin etmə baxımından qida təhlükəsizliyinin təmin edilməsi, eyniliklə qidalanma istiqamətində çalışmaqdadır. Bu partnyorluq çərçivəsində FAO bir sıra layihələr keçirdi və bu illərdə, yəni bu ildə həmçinin bu layihələr əlavə olaraq malqaranın artırılması, məhsuldarlığın artırılması, toxumlar, bitkilərin qorunması və mühafizəsi və eyni zamanda bu sahəyə gəncləri və qadınları əlavə olaraq cəlb edilməsi və eyni zamanda bu layihələr potensial gücləndirilməsi istiqamətində bir sıra tədbirlər edəcək. Yəni
araşdırmalar, tədqiqatlar aparılacaqdır və bu sahəyə innovasiya və texnoloji irəliləyiş gətirə bilsin və bu çox böyük bir partner tərəfdaşlıqdır və Leyla Əməliyeva da həmçinin də bu istiqamətdə bir səfir rolu oynayır və onun dəstəyi və onun köməyi hesabında əslində bizim işimizə daha da gücləndirməyə başlayırıq. Çox sağ olun. Cənab səfir, məlum olduğu kimi 2011-ci ildə Azərbaycan BMT-nin Təhlükəsizlik Şurasına qeyri-daimi üzv seçildi və Azərbaycanın 155 ölkə səs verdi, dəstəklədi. 2012-2013-cü illərdə isə Azərbaycan sədrlik etdi BMT Təhlükəsizlik Şurasına. Bu müddətdə Şuranın iclasları keçirildi, qətnamələr, mühüm qətnamələr qəbul olundu, bəyanatlar səsləndirildi. Ümumiyyətlə, Azərbaycanın BMT Təhlükəsizlik Şurasına qeyri-daimi üzvü kimi və sədrliyi dövründə hansı töhfələrini verə bildi? Azərbaycan BMT-nin töhfəsi çox dəyərləndirilir və BMT-yə qoşulduqdan sonra çox aktiv rol daşımışdır. Xüsusən Azərbaycan kimi kiçik ölkələr üçün bu cür şurada olması və üzvlüyü çox böyük bir şeydir və 155 ölkə BMT-nin 155 üzvü buna səs vermişdir və bu da çox vacib bir beynəlxalq qurumdur, yəni təhlükəsizliyi və sülhü bərqərar olunması üçün və Azərbaycan töhfəsi də bir neçə misalı çəkmək olar. Azərbaycan yüksək səviyyəli sülh və təhlükəsizlik forumları gerçəkləşdirir. Eyni zamanda münaqişələrin həllinə çox böyük töhfə verməkdədir və dövlət öhdəliklərin barədə müzakirələr aparılır və Azərbaycan da eyni zamanda bir sıra məsələn, sülh və sülh baxımından qadınların rolu barədə müzakirələr aparmaqdadır və bu cür forumlarda və dialoqlarda əməkdaşlıq, yəni BMT-nin agentliklərinin tərəfdaşlığı da çox vacibdir. Eyni zamanda OEC, İslam əməkdaşlıq təşkilatlarına bir yerdə və BMT-nin Təhlükəsizlik Şurasını bir araya gətirməklə, yəni bu cür forumlarda, dialoqlarda Azərbaycan çox konstruktiv bir töhfə vermişdir. Eyni zamanda Azərbaycanı da həmçinin özü də faktiki olaraq yeri gəlmişkən üzr istəyirəm, sözünüzü kəsirəm. Prezident İlham Əliyevin təşəbbüsü ilə 2008-ci ildən start götürən Bakı prosesi də sivilizasiyalar arası dialoqu öz töhfəsini verir. Azərbaycanın beynəlxalq tədbirlərə ev sahibliyi etməsinə səbəb olur. Yəni bu barədə də istəyərdim əlavələrinizi edəsiniz. Bəli, tamamilə. Təbii ki, əgər biz New Yorkdan Azərbaycana, yəni bura qayıtmalıyıqsa, deməli, bəli, təbii ki, Azərbaycanın da Azərbaycan rəhbərliyi və liderliyi, prezidentin liderliyi nəticəsində Azərbaycan bir sıra yüksək səviyyəli tədbirlərə ev sahibliyi etmişdir. Bakı prosesləri bunlara da biridir və eyni zamanda 7-ci beynəlxalq forum, məsələn, Sivilizasiya Alyansı kimi forumlar çox vacibdir, onları vurğulamaq lazımdır və eyni zamanda Bakı Dünya Forumu və mədəniyyət dialoqları da bu forum əslində gələn həftə keçiriləcək, artıq sadəcə 5-ci forum olacaqdır. Yəni, bütün bu qlobal xarakterli daşıyan tədbirlər, sülh, bərabərlik, ədalətlik, təhlükəsizliyə töhfə verən tədbirlərdir. Həm tolerantlığı, dözümlüyü artır və eyni zamanda qlobal bir yanaşmanın da tərəfdarıdır. Bunlar təbii ki, düşünürəm ki, çox dəyərləndirilməlidir. Cənab səfir, əlaqələrimizin müxtəlif aspektlərinə toxunuruq və söhbətimiz əsasında yenidən qayıdacaq bu məsələyə. Lakin Azərbaycanın BMT-dən gözlədiyi ən vacib bir məsələsi olan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı prioritet məsələ var. BMT-nin Təhlükəsizlik Şurasının məlum 4 qətnaməsi var ki, bu qətnamələr Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini, ən əsası isə Ermənistan silahlı qüvvələrinin işğal olmuş ərazilərimizi
ölkəmizdən çıxarılmasını, qeyd şərtsiz çıxarılmasını tələb edir. Lakin çox təəssüflər olsun ki, bu qətnamələrə uzun müddət keçməsinə baxmaraq əməl olunmur. Hər hansı bir təsir mexanizmləri düşünülürmü? Başa düşürəm. Azərbaycan məyusluğunu anlayıram. Təbii ki, BMT-yə qarşı bu gözləntilər həmişə yüksəkdir. Amma buna baxmayaraq demək lazımdır ki, bu 4 qətnamə və əlavə bir qətnamə də var. Baş Assambleyanın qətnaməsi də. Bunlar çağırışları bəyan edir və eyni zamanda Azərbaycan suverenliyini təsdiq edir və beynəlxalq sərhədləri tanıyır. Və bu fenomenlər BMT-nin və ATƏT-in Minsk prosesinə bağlıdır ki, bu istiqamətdə sülh çıxış yolu təmin olunsun. Və biz BMT-də artıq mövcud olan prosesə dəstək olmaq istəyirik və ATƏT-in Minsk qrupunun səylərini dəstəkləyirik və bizim baş katibimiz də dəfələrlə bununla bağlı bəyanatlar vermişdir ki, hansı addımlar atılmalıdır ki, bu proses, bu məsələ həll olunsun və cənab prezidentlə bu yaxınlarda görüşəndə, Viyana şəhərində bu məsələ yenidən təkrarən təsdiqləndi ki, sülhün bərqərar olması çox vacibdir və atəşkəsliyi pozulmamaq istiqamətində və BMT-nin eyni zamanda digər səyləri də vardır. Biz ümidvarıq ki, bu müzakirələr davam edəcəkdir və BMT-nin həmişə bu münaqişələrin həll olunmasına dəstək olmaya hazırdır. Humanitar dəstəyi baxımından və istənilən digər yollarla bu insanların sülh tapılması üçün səylərimizi əsirgəmirik və biz bu məsələni anlayırıq və ATƏT-in Minsk qrupu ilə birgə bu istiqamətə çalışırıq. Amma təəssüflər olsun ki, Ermənistan BMT-nin İnsan Hüquqları Şurasına təqdim etdiyi illik hesabatından əlavə Qondarma Dağlıq Qarabağ adına da hesabat təqdim edib və təəssüflər olsun ki, bu hesabat 6 dildə yayımlanıb, eyni zamanda BMT-nin saytında da yerləşdirilib. Bunun qarşısının alınmaq üçün təbii ki, rəsmi Bakı olaraq etiraz bildirilib, bəzi araşdırmalar aparılır. Necə düşünürsünüz? Yəni, BMT olaraq bunun qarşısının alınması üçün hər hansı bir addımlar atılacaqmı? Bəli, bu barədə də media vasitəsilə öyrəndim. Düzdür, mən bu istiqamətdə mütəxəssis deyiləm, amma insan hüquqları üzrə bu şuranın olan məlumata əsasən deyə bilər ki, bu sənədlər əlavələr olaraq verilmişdir. Bir nota verbal çıxmışdır və əlavələr olaraq bu sənədlər verildi və onlar bu baxımından heç bir mühakimə olmadan qəbul olunub, amma demək lazımdır ki, bu bir uzun müddətli olan bir praktikadır əslində. Üzv dövlətləri sənədləri təqdim edir. Bu sənədlər İnsan Hüquqları Şurasına müvafiq ola bilər, hansı bir gündəmdə keçərli ola bilər, amma heç bir şəkildə o BMT-nin istənilən, yəni heç bir tanınma qəbul etməyə demək deyil. Bu sənədlərin məzmunu ilə bağlıdır, yəni belə bir təsdiq yoxdur. Biz düşünmürük ki, bu bir narahatçılıq predmetidir, bu bir uzun müddətli olan bir prosesdir, prosedurdur və demək olar ki, sizin də Xaricilər Nazirliyiniz Cenevədə olan missiyada
İnsan Hüquqları üzrə ofisi ilə bir yerdə əlaqədədirlər və Azərbaycan da bu mexanizmdən necə istifadə edə bilər, onlar da həmin münasibətdə və danışıqlar aparırlar. Cənab səfir, Azərbaycanın BMT çərçivəsində görülən işlərə verdiyi töhfələr sırasında terrorizmə qarşı mübarizədə də fəal iştirak edir və bu baxımdan ölkəmizin Təhlükəsizlik Şurasının komitəsi ilə yaxından əməkdaşlığını xüsusi vurğulamaq olar. Yeri gəlmişkən elə bu yaxınlarda New Yorkda səhv etmirəmsə martın 29-unda keçilmişdi bu görüş. BMT-nin sülh məramlı əməliyyatlarını yerinə yetirən müdafiə nazirlərinin görüşü olmuşdu və bu görüşə Azərbaycan tərəfi də qatılmışdı. Ümumiyyətcə, Azərbaycan BMT hərbi sahədə əməkdaşlığını necə qiymətləndirmək olar? Bəli, mən də bu yaxınlarda Zakir Həsənovla Müdafiə Nazirliyinə görüşmüşdüm və New Yorkda son görüşdə də o da həmçində sülh məramlı qüvvələrin görüşündə iştirak etmişdi və bir də Azərbaycanın təbii ki, aktiv rolunu dəyərləndiririk. Eyni zamanda Azərbaycan da töhfəsi BMT-nin sülh məramlı qüvvələrə töhfəsi əslində illərdir vardı. Azərbaycan BMT-nin Kosovada, Cənubi Sudan və digər yerlərində dəstək olmuşdur və NATO-nun eyni zamanda Əfqanistanda apardığı missiyalara da Azərbaycan öz töhfəsini vermişdir. Azərbaycan da bunlarla öz əməyini göstərdi və bu münasibətdə hörmət qazanmış, dünya səviyyədə beynəlxalq aparıcı bir ölkə olaraq özünü tanıtmışdır və bu da Azərbaycanın rolunu bir də sülh və təhlükəsizlik istiqamətində töhfələri təsdiq edir. O ki qaldı, terrorizmə qarşı olan tədbirlərlə bağlı əməliyyatlar Azərbaycan da dediyimiz kimi daim olmayan daimi BMT-nin Təhlükəsizlik Şurasının üzvü idi və yüksək səviyyədə debatlar və terrorizmə qarşı olan mübarizədə töhfələri vermişdir, həm danışıqlar vasitəsilə və bu yaxınlarda Azərbaycana baş çəkən missiyada BMT-nin terrorizmə qarşı departamentinin missiyası Azərbaycanda idi və Azərbaycanın öhdəliklər baxımından nailiyyətlərə nəzər saldı. Həmin nümayəndə heyəti məmnun qaldı və bu baxımından bir sıra addımlar atılır və həmçinin siyasət formalaşdırılma istiqamətində də terrorizmə qarşı olan mübarizələr, kirli pulların yuyulması və terrorizm maliyyələşdirilməsi mövzusunda böyük irəliləyişlər baş vermişdir və bu da böyük problemdir. Terrorçular maliyyələşdirmək üçün imkanlardan yararlanır. Azərbaycan da bu istiqamətdə də öz daxili təhlükəsini artırır ki, bu mənfur imkanlara yol açılmasın. Eyni zamanda həm maliyyə və eyni zamanda insani baxımından burada bütün lazımlı resurslar var ki, Azərbaycan öz təhlükəsini təmin edə bilsin. Azərbaycan ədliyyə sistemi bu baxımından da çox vacibdir. Ədliyyə sistemi bu cür terrorçuların geri qayıtması ilə necə onları mühakimə prosesinə aparacaqdır və Azərbaycan bu istiqamətində olduqca təhlükəsiz, sabit məkandır və Şri-Lankada məsələn baş verən hadisələri göstərir ki, terrorçular da çox aktivdir və biz də ehtiyatlı olmalıyıq və onların hər bir yolunda onlara qarşı tədbirlər etməliyik. Azərbaycanın da eyni zamanda dini işlər üzrə qurumlara və maarifləndirmə işində çalışan təşkilatlara da xitab olaraq demək istəyirəm ki, radikalizm, ekstremizm qarşı olan tədbirlər çox vacibdir və bu hadisələr məhz erkən yaşında baş verir. Ona görə bu istiqamətdə çalışmaq lazımdır. Əminəm ki, BMT olaraq biz də istənilən texniki dəstəyə göstərməyə
hazırıq və ki, yəni əmin olaq ki, terrorçuluq heç vaxt inkişaf etməsin. Elə bu sabitlikdə Azərbaycanın bir sıra böyük beynəlxalq tədbirlərə ev sahibliyi etməsinə səbəb olur. Elə iyun ayında Azərbaycanda UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sessiyası keçiriləcək. Ümumiyyətlə, bu İrs Komitəsinin 43-cü sessiyasının keçirilməsi Azərbaycanla BMT-nin UNESCO-nun arasındakı əlaqələrin sıxlığından xəbər verir. Necə qiymətləndirmək olar ümumiyyətlə bu tədbirin Azərbaycanda keçirilməsini və bu tədbirin əhəmiyyəti barədə hansı töhfələri verə bilər qarşılıqlı şəkildə? Bu, dediyimiz kimi, çox vacib bir tədbirdir Azərbaycan, çox yüksək səviyyəli tədbirdir. 3000 faktiki nümayəndə heyəti Azərbaycana gələcək və UNESCO-nun hər ildə miras və Azərbaycanın irsinə və yəni dünya irsinə töhfə verən və qeyd edən və bu da əslində Azərbaycan və BMT-nin arasında o çox güclü, UNESCO ilə çox güclü münasibətlərə dəlalət edir və digər yüksək səviyyələrdə, məsələn, Sivilizasiya Alyansında, Bakı forumunda, çərçivəsində mədəniyyət arası dialoqda bu istiqamətdə UNESCO və Azərbaycan hökuməti arasında birinci vitse-prezidentin rolunu vurğulamaq lazım. Yes, and we have to mention specifically Heydərli fondu. Bəli, Heydərli fondu və xanım Əliyeva, Mehriban Əliyeva eyni zamanda xoşməraqlı səfirimizdir və UNESCO-nun səfiri mədəni irsin qorunması istiqamətində əməlləri, tədbirləri danılmazdır. Azərbaycan da həmçinin Qobustanı material, mədəni irsinə daxil olmasına nail olmuşdur və eyni zamanda elm, təhsil və mədəniyyət sahədə tövxələrə yanaşı buna da nail olundu və mən düşünürəm ki, bu çox yüksək səviyyəli bir münasibətdir. Bu tədbir, Bakıda keçirilən tədbir iyul ayında 10 günlük tədbir olacaqdır. Mən düşünürəm ki, çox bilgilər və maarifləndirmə imkanları verəcəkdir ki, Azərbaycan da özünü tanıtsın və yeni şəkildə BMT ilə münasibətlərini təsdiqləyəcəkdir. Elə yeri gəlmişkən Azərbaycan daha bir idman tədbirinə hal-hazırda ev sahibliyi edir. Formula 1 yarışlarından söhbət gedir. Bura Azərbaycana dünyanın bir çox ölkələrindən turistlər, eyni zamanda iştirakçılar təşrif buyurub. İzləyirsinizmi ümumiyyətcə Formula 1 yarışlarını və bu barədə nə deyə bilərsiniz? Bəli, əslində bəli, mən də seyr edirdim. Düzdür, Formula 1 əzərkeşi deyiləm, amma bunları, bu yarışlara baxıram. Bu özü yarış özündən də əlavə olaraq eyni zamanda bir mühiti vurğulamaq lazımdır. O atmosferdir, gözəl bir ruhdur. Bundan danışmaq lazımdır və mənim uşaqlarım konsertlərə gedib, əylənirlər, fərqli tədbirlərə qatılırlar. Ümumən deyə bilərik ki, bu bir çox gəlir, diqqət və Azərbaycana nüfuz gətirən bir yarışdır. Bəli, çox sağ olun cənab səfir, çox sağ olun, minnətdarıq ki, sizə dəvətimizi qəbul edib studiyamıza gəldiyiniz üçün. Bir daha xatırladaq ki, studiyamızın qonağı BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi fəxri səfir Qulam İshaqzai idi. Biz cənab səfirlə Azərbaycan-BMT arasında münasibətlərin müxtəlif aspektlərini müzakirə etdik. Sağ olun, salamat qalın.